növbəti səhnəciyimiz bu şəhərdə ATV Kolay. Alqışlarınızla qarşılayın. Bugün verişdə baxıb biləcəksiniz. Gəncədə oğlan nənəsini çimən yerdə telefonu çəkib YouTube-a qoydu. Coratda dəvə kutabının içindən nə tapdılar? Gürcüstanda toyunda oynayan bəyin şalvar düşəndə qonaqlar nə gördülər? Bakıda yengənin başını niyə qırxdılar? Qaynatasına, ata deyən oğlana xalq arasında nə dedilər? Bu və ya digər xəbərlərimiz təfərrüatı ilə. Axşamınız xeyir. Bir də axşamınız xeyir olsun. ATV Kolay efirdədir. Sizinlə mən mətanətəm. Keyfimiz əladır. Tək bizim yox, bütün telekanalların kədərli, ağlamalı, faciəvi, kiminsə bədbəxtçiliyi, ölümü üzərində qurulan sujetlər efirə verən bütün verilişlərin keyfi sazdır. Çünki hərənin çörəyi bir yoldan çıxır. Bugün isə özəl bir proqramda, əziz tamaşaçılar. Bugün maraqlı bir qonağım olacaq. Birazdan mən onu sizə təqdim eləyəcəm. İndi bayaq qeyd elədiyim, söhbət açdığım olaylardan, söhbət açdığım kolaylardan mən sizə söhbət açacağım. Bir maraqlı kriminal xəbəri dünən bizə çatdırıldı. Axşam radələrində skvazlyak nəticəsində bir Azərbaycan biznesmeninin burnu tutulub. Bugün səhər isə həmən biznesmen pul verib burnunu buraxdırıb. Sensasiya, Corat qəsəbəsində dəvə kutabının içində nəhayət ki dəvə əti tapıldı. İndi isə sosial şəbəkələrdə yayılan bir sujeti sizə təqdim eləmək istəyirəm. Sujet Ermənistanda, daha doğrusu Yerevanda yerləşən diskotekaların birində lenta alınmışdır. Gəlin sujeti izləyək, sonra söhbətimizi davam edərik. İzləyək. Onlar başqa kimdən oynayacaqlar ki? Neysə. Keçək indi idman xəbərlərdə. Xəzər Lənkəran klubunun oyuncusu klubun kasasından 100 min pul aparıb. Necə deyərlər, oyuncu aparsın. Hörməti tamaşaçılar, elə idman demişkən bir maraqlı sujetimiz var bizim. Bu sujet, deməli, 25 il bundan qabaq çəkilib. Bu sujetdə bizim Olimpiya yığmamızın üzvü, bizim tanınmış taekvondoçumuz Rəşad Əhmədovdur. Daha doğrusu, onun uşaqlıq kadrlarıdır. Gəlin sizinlə birlikdə izləyək. Mənim üçün də çox maraqlıdır. Gəlin izləyək. Yaxam olsun, malcik. Yalub yusuf edim o zaku. Uşağa baxan kimi o saat deyilir ki, uşağın çox parlaq gələcəyi var. Rəşada buradan uğurlar arzuluyuruq. Və mövzunun davamı olaraq mən istəyirəm ki, bizim populyar klipmakerlər və rejissorlar Aqil Emquliyev və Kənan Emim o cümlədən Röyanın bir videosu bizdə var. Onlar da görün idmanla məşğul olurlar, amma görün özlərini nə günə qoyurlar, gəlin izləyək. Thank you.
Evet, tamaşaçılar çok maraqlıdır. Elə biz acılıyoruz ki, bizim show business'də bütün müğənnilər, aktyorlar elə idmanla məşğul olsunlar ki, həmişə daima formada qalsınlar, sağlıqlı olsunlar. Gəncədə bir maraqlı hadisə baş verim. Deməli, Gəncə sakini 9-cu sinif şagirdi Elnur Hacıyev atasının maşını götürüb dostlarıyla Hacı kəndi istirahətə gedib. Halası da maşına heç nə olmayıb, amma Elnur xəstəxanadadır, atası isə polis şöbəsində. Elnuru vəhşicəsinə dövdüyünə görə. Neysə. Bir maraqlı xəbər nəhayət ki, çox illər Bakıda keçirilən hansı yolu çox qazdılar müsabiqəsi bitdi. Müsabiqədə Dərnəgül yolu birinci yerə sahib oldu. Təbriklərimiz. Təbriklərimiz. Bayaq Gəncədən çox maraqlı məlumatımız vardı. İndi isə Səbrabaddan çox maraqlı bir həm sujetimiz var, həm də bir balaca məlumat verim, sonra sujeti izləyərik. Necə deyərlər, sezon qutarıb, amma xeyli satılmamış qarpızı qalan bizim bu İlqar Zeynalov, görün qarpızların başına nə oyun açır. Bəncə də maraqlı, gəlin baxaq. Qarpız kəsdən yeyən yox, Allah dərdim bilən yox. Kestim yeyen yok, vallahi derdimi bilen yok. Yarın benden var, gözün aydın bilen yok. Karpuzum kalıpsa, yani bunu paylama olardı dostan aşağı, qohu məqrəbəyə, kəsub küsuba. Neyse, hərə bir cür yanaşır karpıza. Bir maraqlı xəbərimiz var. Yəni müşahidələr zamanı müəyyən olub ki, Azərbaycanda çörək, Rusiyada araq, Braziliyada top, Almaniyada pivə yerə düşəndə onu öpüb gözlərinin üstünə qoyurlar. Bizim heyət Azərbaycanın populyar müğənnisi Rüfət Axundovun çox maraqlı, belə qeyri-adi bir videosunu əldə edib. Mən üçün də çox maraqlıdır. Gəlin baxaq görək ki, Rüfət hamamda nə işlə məşğuldur. Gəlin baxaq. Rüfətə də uğurlar arzulayırıq, daima yanımızda olsun zarafatlarının, elə oxumasa da kifayət edir onun belə oyunları. Bakı-Sumqayıt yolunda faciəvi bir hadisə baş verib. Bakı-Sumqayıt yolundan hərəkət edən İvanova Jessica axşam radələrində yolundan çıxıb. Jessica, yolun açıq olsun. İndi isə keçək xarici xəbərlərə, bir evropeyizm xəbər. Almaniyada alimlər çox maraqlı bir qərarətə gəliblər ki, belə ki, Qaradağ rayonunda yerləşən maşın bazarına Mercedes qəbirsanlığı adı qoysunlar. Onların fikrincə bütün Mercedeslər dünyaya göz açır Almaniyada və dünyasını dəyişir Azərbaycanda. Məncə də belədir. Növbətə təqdim edəcəyimiz sujet, mən baxanda doğrudan təcrüblənmədim. Çünki biz bu insandan yalnız bu addımı gözləyə bilərik. Bu bizim gözəl müğənnimiz, ekstravagant giyimi ilə, saç düzümü ilə bizim qarşımıza, tamaşaçıların qarşısına çıxan Eyzi Seyidcəhan, Respublikanın əməkdar artisti. Bu dəfə də yeni bir layihə ilə gəlib gündəmə. Yox, yox, bu dəfə nə insan, nə heyvanlara, nə vedrəyə, nə kağıza, nə palçığa, heç nəyə oxumur. Bu dəfə gəlinciklərə, bunlara mahnı oxuyur. Gəlməyizdə mənim üçün çox maraqlıdır. Xəbər, əhalisinin sayı 1 milyard yarımı keçən Çində dünən 350 nəfər itkin düşüb. Bununla əlaqədar olaraq Çinin prezidenti 2 günlük bayram elan edib. Bayramınız mübarək əziz Çinlilər.
Ve gelirlediğim stüdyomuzda çok maraqlı bir qonağımız olacak. Ve vaxt verdi geldi. Ben istedim öz stüdyomuza hemen qonağı dəvət edeyim. Bura müasir Müsavat Partiyasının sədri, bütün keçmiş prezident seçkilərində öz namizədini irəli sürən Hafiz Hacıyevi dəvət etmək istəyirəm. Alqışlarınızla. Hafiz müəllim, buyurun. Hoş gelmişsiniz Hafiz müəllim. Xeyir ola bizim stüdyomuzda. Hoş gününüzə gələk. Əziz seçicilərim, ilk növbədə hamınızı salamlayıram. Ben bu seçkilərdə mənə səs verməyimizi sizdən tələb edirəm. Buyurun, bu seçki? Üzür istəyirəm Hafiz müəllim, sözümüzü kəsməyə məcbur oldum. Seçkilər artıq bitib və xalqın dəstəyi ilə prezident seçildi İlham Əliyev. Elə bir balaca gecikmişsiniz. Siz heç özünüz də bilmədən çox savadsız müdaxilə elədiniz bu müxalifət kimi. Çox savadsız müdaxilə elədiniz. Nə? Siz bəli. Siz heç özünüz bilmirsiniz nə danışırsınız. Buyurun abi. Çox savadsız müdaxilə elədiniz. Mən artıq 2018-ci ilin prezident kampaniyasına başlamışam seçkilərə. Üzr istəyirəm. Mən sizin efirdən istifadə edib öz təbliğatımı aparıram. Bəli. Üzr istəyirəm abi. Müəllim elə bir balaca tezdir axı. Gördün? Gördün? Savadsız danışırsan. Bəyək deyirsən ki, gecdir, indi deyirsən tezdir. Səni kim fırtıyıb göndərdi mənim üstümə bura? Kim fırtıyıb? Heç kim fırtlamıyor lan, mən burada işləyirəm. Çox savadsız. Ola bilsin ki, 2018-ci ildə mən prezident seçilmədim. Ola bilsin. Bir balaca ehtimal var. Bir balaca. Güzel, amma var. Amma bu vaxt, bu nə vaxtı olacaq? Nə vaxtsa bu olacaq. 2000 ola bilsin, 18'den olmasa 2023'de olacak. Ondan olmasa 2028'de olacak. Bu mütlak ne varsa olacak. Bakarsınız. Ben buraya gelmişim, sözümün üstünde duracağım. Yaşı Hafiz benim. İşte birden siz prezident seçildiniz. Ne işler göreceksiniz? Ay sağ ol. Bak esin şov onda başlayacak. Şov? Ben. Ondan ben kabağıma çıkan hamsını bir başlayacağım güllelemeye. Ben prezident seçilen kimi. Onların hamısını bize gülleleyeceğim. Gember sana da gülleleyeceğim. Rüstem İbrahim Bey'i de gülleleyeceğim. Yani kendini de gülleleyeceğim. Sonra o ahırıncısının Hasan'ı Cem'i de gülleleyeceğim. Sizi mahvedeceğim. Size konutturacağım, görürsünüz. Sizi birbirine gülleleyeceğim. Hamsın, kabağıma çıkan hamsın gülleleyeceğim. Burada ben baktığımı dayandırırım. Hafiz müəllim, niye? Bele mırsa gülleleyeceğim. Hafiz müəllim, bayağıdan siz demokratiyadan danışırsınız, amma sizin danışığınızda mən demokratik bir hərəkət görmədim. Ay sağ ol, sağ ol. Sən artıq mənim xoşuma gəlirsən. Səni mən belə geçsə, haradasın zaf kafedradan zaten qoyacağım, yavaş yavaş otur. Ya da ki kafedra müdür qoyacağım, otur işləyərsən yavaş yavaş. Çox sağ ol. Demokratiya niyə yoxdur? Səndən soruşuram, niyə yoxdur demokratiya? Mənim zənnimcə var demokratiya. Xeyr, demokratiya ona görə yoxdur ki, ona görə ki onlar var. Mən onları qırandan sonra demokratiya olacaq. Söhbət tamam. Hər şey yaxşı olacaq. Hə? Hə sizdən prezident çıxar. Hə geri gedin işinizlə məşğul olun. Hərəsini bir tərəfdən fırtıflar göndərsinlər, gəlib oturublar burada yanında. Hansını bir fak qabağına qoyarsan, çırrar adam çıxır gedir. Sizdən prezident olun. Geri gedin işinizlə məşğul olun. Verin ki, mən dəstəyə gələn kimsi, kafedra müdürlüğünden zorundan qoyacağım, işleyin yavaş yavaş. Burada mən vaxtımı dayandırırım. Yox, davam edin, vaxtınızı dayandırmayın. Biz seçki kampaniyası aparmırıq burada, buyurun. Bəli, bildiğiniz kimi, mən aşkını bitirmişəm, ixtisası da zoologam. Bir neçə işler görməyə başlayacağım. Deməli, onlardan birinci nədir? Mən çalışacağım ki, cəmiyyətdə heyvanlara hörmət atsın. Yəni, insanlar heyvanlara hörmət eləsinlər. Bəli, ilk növbədə mən başlayacağım Köroğlunun heykəlindən. Mən nə qarayacağım? Köroğlunun heykəlində atla Köroğlunun yerini dəyişdirəcəm. Qoy biraz da at Köroğlunun yerində git. Çox maraqlı yanaşmadır. Yəni, bununla siz demək istəyirsiniz ki, Hafiz müəllim, bizim qəhrəmanımız çox güclüdür və atı öz çiynində gəzdirə bilər. Bəli, bəli. Yox, artıq sən mənim hər tərəfli xoşuma gəlirsən. Ona görə də kamera oradadır. Əlini qoyduğun institutdan mən səni kafedra qoyacağım.
Eğer razı olmasan da onları gülleleyeceğim. Meh bir yere buraları. Sen narahat olma. Çok sağ ol. Ben işimden razıyım Hafize Meryem. Buyurun devam edin. Daha hansı islahatlar eleyeceksiniz? Demeli atın, eşeğin, ineğin rasta moşkasını kaldıracağım. Düz eliyorsunuz. Bize neye rasta moşkası kaldır? Caman başını ondan çok almak. Yani. Bu kim işler? Eyla. Sonra hansı fikriniz var? Cıdır'da, Skaçka'da demeli artık tribunalarda demeli insanlar yok. Atlar oturup insanların yarışmasına bakacaklar. Mutlak olacak. Mutlak olacak. Kaçmak isteyenim, istemeyen de ben özüm gülleleyeceğim. Bilmiyorsun. Kan tutturacağım hemen adama. Sonra olimpiyat şampiyonlarına alakadar bir neşe islahatlar ben eylemişim. Bunları ben hayata geçirmeliyim. Olimpiyat şampiyonu Udur gelir ve onlara ne verirler? Mükafat verirler, hediyeler verirler. Pul verirler. Belediyekte pul verirler. Yok sen artık benim çok hoşuma gelirsen. Kaşem efirdeyiz. Olabilsin ben senin dekan da koydum artık biliyorsun da. Çok sağ ol. Kal yavaş yavaş başka işte fırat olan. Udur gelir onlara pul verirler. Mesela böyle birini götürey olimpiyat şampiyonu Ferit Mansurov. Yunan Roma güreşçisi. Çok sabatsız müdahale ediniz. Ben? Beğendim. Çünkü Ferit Yunan yok Azerbaycan güreşçisidir. Bir de böyle sefe yol vermezsiniz. Neyse. 2004. yılda Utlu geldi. Ona ne verdiler? Pul verdiler. Ben. Pul hani? Kaçtan diye. Yaşa Hafız benim. Siz ne verebilirdiniz? Koyun. Kaçtan tek kırakeşmeyin. Ben özüm de söğüş bilirim. Yok ama size demirem. Size demirem. Ona ne verdiler onda? Pul verdiler ama ben o senin koyun verirdim. Eğer 2004. ilde Ferit Mansurov'a 1000 baş koyun verilseydi indi onun 50 bin baş koyunu vardı. Ya şimdi bu Kalgar sistemine devlet tarafından 100 manat premi ayrıldılar. Evet. Siz o 100 manatın yerine ne verirdiniz ola? Ben onun yerine onlara tüyük verirdim kurisa. Öyle haftada o tüyükün 10 tane yumurtası polnu ilerisinde dolanmaya besti. Evet. Çok güzel yanaşmadı Hafız Melim. Hafız Melim, meyle gel ki vaktimiz bitti. Sizin eğer bir fikriniz, bir teklifiniz yoksa... Var. Benim bir teklifim var. Siz seçicilerinize... Yani, ben alimem ve buraya gelmemişten kabak bu prezidentiye namizetlerle ilgili bir neçe faktör araştırmaları ilemişim ve indi onları sizin nezerinize çatırmak isterim. Bu namizetlerle ilgili. Kaç ederim, monitora dikkat getirin. Buyurun. Aha. Dikkatle fikir verin. Şimdi? Bu... Rüstem İbrahim Bey, bakın o kim okşuyor? İlde bir defa gelir, uşakların başını arladır, çıkır gelir. Hediyeni valideynlerden alır, verir uşaklara. O uşaklar ne gelir? İl boyu onu gözlüyor. Ben de onu gülleleyeceğim çünkü da uşaklar onu bir de gözlemesin. Nöbeti çekin. Sonra? İsa Gember. Mafyozu okşuyor, onu güllelemek lazımdı. Ben mafyozları bir gülleleyeceğim, mehveleyeceğim, kanun tutturacağım onlara sonra. Aha, Erkerimli. Okşuyor, mafyoz. O mafyozun sonuna çatmak lazım. Onların kökünü kesmek lazım sonra. Bakın, Cemle Senli kim okşuyor? Bu ancak yev, içip kişilerle öpüşmekten başka hiç de bilmiyor. Ben onu dodaklarını kestireceğim. Niye? Onu mehveleyeceğim, onu gülleleyeceğim, dersini soyduracağım. Niye? Kaşlarını soyup bığına titireceğim. Ben de bu kadar, ben vaktimi dayandırırım. Vaktimizi dayandırmayın, bizim vaktimiz de çok mehduttu Hafız Melim. Siz özünüz bilirsiniz, kalbim gözünde kimsiniz? Kime? Gelin bakalım. Bakalım. Bu kim? Bu Rusya'nın geçmiş vice spikeri Vladimir Zhirinovski'dir. Oy, ben özüm fakir ilerdim. Ben özüm Rusya'nın vice spikeri olsaydım. Ama ben bunu şahsen özüm gülleleyeceğim. Bu Azerbaycan halkına düşmelerim. Onu mehleyeceğim. Biraz sebebi olsa Hafız Melim her şeyi elde edebilirsiniz. En son şaşırlar sabah yine Rusya'da hemen vakta görüşmeyin bizimle sizinle. Düzgün sesimi eleyin yoksa sizi mehleyeceğim. Bu seferde atıl ve kolay.